Qətən bu məşənə bax hələ, gör nə var elə, maşallah. Aa, yaşına gedək bundan. Aa, o da olar. Bir şey daha. Gözümüzə gəlir. Bundan sonra bu güzel sinkron burada atar. Əla söhbətdir, əla. Küləy lopumuza vuran zəni burada atar. Yaxşı şey üçün axı boş qoy. Atlısan? Nə? Və? Çərdi. Qoyma üçün ayaqqabının üstündə spesial gördüm. Əlisini asla veşim. Burada dururdum, babada zarfı. Orada vurdu, mərdə gəldi. Vay, bizi gördüm, silahı qoyduk, getdi eş. Mən də onu qoyduk, sayın. Əlik edirsin, xoruşdan adam gəldi. Mən də gözlərimdə yapam. Toda döndərdim. Thank you.